Bəyim, bayram ikinci həbsindən, ikinci dəfə həbs olmağından azadlığa çıxdı. Mənə təsadüf ki, əslində, bəlkə heç təsadüf deyil, çox simbolik bir vəziyyətdir. O, həbsdən birbaşa Mehman Ələndarovun qəbrinin üstünə gəldi, hansı ki, o həbs olanda ona dəstək olmuş bir insan və mənə dəstək olmuş bir insan. Mən o həbsxanada işitdim, bilmərik. Biləndə ki, kimsə sizin üçün etiraz səsini qaldırır, kimsə sizə dəstək olur, hər hansı şəkildə fərqi yoxdur. Bunun özü çox insana stimul verir. Dörd divar arasında bu, gördüyünüz Kürdaxanın türməsinin, Bakı izolyatorunun divarları arasında belə şeylər insan üçün vacibdir. Mehman Qələndarov intihar mı eləyib, yaxud öldürülüb mühakimət tərəfindən türmə divarları arasında? Mən bunu bilmirəm. Bəlkə də intihar eləyib, bəlkə də qətlə yetirilib. Ola bilər. Məsələ bunda deyil. Məsələ ondadır ki, artıq bizə dəstək verdikdən sonra həbs olunması onun öldürülməsidir, onun qətlə edilməsidir, onun hökumət tərəfindən cinayətə qurban edilməsidir. Onun artıq həbsxana divarları arxasında öldürülməsi yox. Haqsız yerə həbs olunmasa onun artıq hökumət tərəfindən qətlə edilməsidir. Yəni, bəzi insanlar fikirləşə bilər ki, çox adam həbs olunur, niyə hamı intihar eləmir, əgər intihar elədiyini daha çox inananlar varsa. Bilirsiniz necədir, biz yəni, insanlar darvinistcəsinə yanaşmamalıyıq. Yəni, bir insan intihar edirsə, o nə vaxt olur ki, intihar edir? İnsan özünü gərəksiz hesab edəyəndə intihar edir. Hakimiyyəti biz qınıyaq öz yerində. Bu siyasi rejim qətillərə səbəb olur, cinayətlər törədir. Biz bunu bilirik. Biz bunu bilirik və bu onsuz da belədir. Və bunu bir kəlmə deyəndə artıq ən sadə insanlar da agah olur ki, sistem, rejim cinayətkardır. Və artıq cinayəti törətdikdən sonra bizim səsimizi qaldırmağımız kiməsə görə, Mehman Qələndarova görə, bu artıq effektsiz olacaq. Biz səsimizi onda qaldırmalıyıq ki, o həbs olunur, o haqsız yerə həbs olunur, haqsız yerə həbs olmuş insanlara dəstək olduğu üçün həbs olunur. Yəni, mütləq lazım deyil ki, biz Qiyas İbrahimovu fokuslanaq, mütləq lazım deyil ki, bir başqasını daha çox qabardaq. Hamını qabardaq lazımdır, hamının arxasında olmaq lazımdır. Və mən əminəm ki, Mehman Qələndarova qarşı, mən orada eşitdim ki, ona qarşı ailəsinin münasibəti bir qədər soyuq olub. Bu çox əhəmiyyətli şeydir, bilirsiniz. İnsanlara ailəsini dəstəkləməyi onlar üçün əhəmiyyətli şeydir. Bilmirəm, mən buna qədər həqiqətli yoxsa yox, mən belə işitmişdim. Əgər onu ailə dəstəkləmirsə... Yəni, hər halda. Yəni, belə bir dəstəkdən məhrum qalır istənilən halda. Yəni, belə bir dəstəkdən məhrum qalır. Və biz fikirləşməliyik ki, biz onun ailəsini əvəz eləməliyik. Yəni ki, mən həbsdə olmuşam, mən eləyəcək bir şey, bəlkə də mən də eləyəcək bir şeyim vardır. Bəlkə də yazılı şəkildə, şifahi şəkildə bir şey çatdıran alıydım, o insana dəstəyə səsləməliydim. Sadəcə mən çox geç xəbərdar oldum bundan. Amma eləməliydik. Hakimiyyətə kənara qoyaq, hakimiyyət cinayətkardır. Yəni, bunu dediyimə görə artıq burdan sonra da mənə gəlib təzik eləyə bilər. Olsun, bunu kim bilmir ki, hakimiyyət cinayətkardır. Biz nəyi xırdalıyırıq ki? Mehmanın divarlar arxasında öldürməyiblərsə belə, Mehman Qələndarovun artıq həbs olunmağı bir cinayətdir. Artıq onun öldürülməsidir. John Donne deyirdi ki, bir insanı öldürürsənsə, bir insan ölürsə, kilsə zəngləri onun üçün səslənirsə, bizdəki şəkildə desək, azan onun üçün səslənirsə, bütün insanlar üçün səslənir. Bizdə indi bu siyasi repressiyalar şəraitində bir nəfər həbsxanaya düşürsə, ona polis təzyiqi olursa, hakimiyyət onun üçün təhlükə zəngi çalırsa, bu zəng hamımız üçün səslənir. Türmə arxasında olaq və yaxud kənarda olaq fərqi yoxdur. Ona görə də etinasızlıq bu çox böyük problemdir. Hakimiyyət cinayətkardır, hakimiyyət bu cinayəti eləyib, yəqin ki, bundan sonra da eləmək potensialını qoruyur. Amma biz etinasızlıq eləməməliyik. Mən ən çox bəli, mən qınayıram, özümüzü qınayıram. Həm də türmə, həmin vaxt divarlar arxasında olan özümü də qınayıram. Kənardakı insanları da qınayıram. Mehman Qələndarovun məsələsi o artıq həyatını itirdikdən sonra qabartılmamalıdır. Yəni, bundan sonra belə şeylərin olmamasını çalışmalıyıq. Qoy olmasın belə şeylər. Qoy olmasın ki, insanlar mübarizə ruhu qazansınlar. Etinasızlıq, onlara olan motivasiyanın azlığı insanları ruh düşkünlüyünə səbəb olur. Belə, olmasın.